Birinci onu nəzərə alaq ki, bu görüş sülhü dəstəkləmək üçün deyil. Nə də təkcə iqtisadi məsələlərdən ibarət deyil. Nəzərə alaq ki, Birləşmiş Ştatların adından heç zaman Anthony Blinken iqtisadi məsələlər üçün bölgəyə səfərlər etməyibdir. Anthony Blinken iqtisadi məsələlərlə deyil ki, o siyasi məsələlərlə məşğul olan bir ən yüksək səviyyəli məmurdur. İkincisi, bu görüşdən öncə Anthony Blinken Fransanın Xarici İşlər Naziri ilə görüşdü, xatırlayırsınız. Bəli. Və bu görüşdən sonra da Anthony Blinkenin Ukraynaya gedəcəyi gözlənilir. Ümumiyyətlə, Avropa İttifaqının Fransanın əli ilə Ermənistanı revanşist hisslərdə dəstəkləməsi, silahlandıracağına söz verməsi, Fransanın Ermənistan ərazisindəki səfirinin verdiyi açıq bəyanatlar, militarist bəyanatlar, bütün bunlar nəzərə alınıb, bu görüşün sülhə hesablanmadığın və istiqamət almadığın açıq söyləmək olar. Azərbaycanın və Türkiyənin narahatçılığı məhz buna köklənibdir. Çünki Azərbaycanın yaratdığı geosiyasi reallıqda bugünkü qədər sülhə heç zaman bölgə bu qədər yaxın olmayıbdır. Azərbaycan həm Rusiyanın, həm Ermənistanın əlindən mübahisələndirilmiş ərazisini xilas edib, onların Azərbaycana qarşı təzyiq rüçaqlarının əlindən alıbdır. Erməni isə düşünür ki, əgər Qarabağdan, Qarabağın əlindən çıxdısa, Azərbaycanın ərazisini işğal edə bilmirsə, Rusiyada, Ukraynada qələbə çala bilmirsə, nə üçün Rusiyanın əbədi nökəri olaraq qalsın, bunlar özlərinə yeni sahib axtarırlar. Və burada Ermənistan parlamentinin spikeri Alen Simonyanın söylədiyi ki, mütləq təhlükəsizlik məsələsi müzakirə ediləcək, bu mütləq müzakirə ediləcəkdir. Yəni, Azərbaycanın və Türkiyənin bu məsələdə narahat olmasının çox ciddi səbəbləri var. Çox üzr istəyirəm, Mehman bəy, sözünüzü kəsirəm. Hazırda biz Brüsseldən həmin kadrları təqdim edirik. Tərəflər artıq Brüsseldədirlər. Və müştərək konferansla bağlı ilk kadrlardır, hansı ki biz ARB24-də bunu canlı olaraq sizə təqdim edirik. Bir daha qeyd edək ki, uzun müddətdir bu görüş gözlənilirdi. Xüsusilə aprelin 5-də Birləşmiş Ştatlar, Avropa İttifaqının nümayəndəsi və eyni zamanda Ermənistan arasında bir üç tərəfli görüş gözlənilirdi. İlkin olaraq təhlükəsizlik görüşü adı altında bizə ümumiyyətcə, ictimaiyyətə təqdim olunmuşdu bu görüş Ermənistana, Ermənistanın təhlükəsizliyinin təmin olunması məqsədi ilə. Lakin daha sonra Azərbaycanın haqlı etirazlarından sonra biz artıq digər tərəflərdən bir açıq şəkildə geri addım görə bildik. Söhbət nədən gedir? Təbii ki, Brüssel görüşünün formatının ən azından bizə təqdim olunan formada dəyişdirilməsi ilə bağlı, yəni bu görüşün təhlükəsizlik görüşü deyil də Ermənistana iqtisadi baxımından dəstək ilə bağlı bir görüş olduğu deyildi. İstər Anthony Blinken tərəfindən, istərsə də Ursula von der Leyen tərəfindən nəzərə alsaq ki, dövlət başçısı Prezident İlham Əliyevə zəng olundu və hər iki tərəf də bu görüşün Azərbaycan-Ermənistan münasibətləri üzərində deyil də Ermənistana sadəcə iqtisadi dəstəklə bağlı olduğuna bağlı bir açıqlamalar verildi. Nəzərə alsaq ki, buna etiraz, Brüssel görüşü ilə bağlı etiraz sadəcə Azərbaycandan gəlmədi. Azərbaycanın haqlı narazılığından sonra region ölkələrindən olan Türkiyədən və eyni zamanda Rusiyadan da bir mövqe gəldi ki, bu Brüssel görüşü region üçün heç də uyğun formatda həyata keçirilən bir görüş deyil və uyğun olmayacaq təbii ki, region üçün bu Brüssel görüşünün həyata keçirilməsi və ölkələr arasındakı münasibətlərin tənzimlənməsində. Maraqlı detallardan da biri oydu ki, təbii ki, bu görüşlə bağlı İranın da bir qədər səssizliyini biz müşahidə etdik. Yəni, İrandan hansısa bir mövqe görmədik Brüssel görüşü ilə bağlı. Təbii ki, verilişlərimiz boyunca biz ekspertlərimizi qonaq edərkən onların da müxtəlif fikirləri var idi. İranın nəyə görə bu görüşlə bağlı səssiz qalması, çünki İranın da mənafələrinə, maraqlarına xidmət etdiyi ilə bağlı fikirlər səsləndirdi ekspertlərimiz. Ola bilsin ki, ilərləyən vaxtlarda xüsusilə Brüssel görüşü ilə bağlı yekun nəticələr çıxdıqdan sonra İranın da biz mövqeyini biz müşahidə edə bilərik. Hazırda ekranda ilə biz canlı olaraq sizə həmin Brüssel görüşünü təqdim edirik. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen çıxış edir və bu görüşdə təbii ki, üç tərəfli bir görüş nəzərdə tutulur. Ermənistana humanitar yardım baxımından, iqtisadi yardım baxımından, dəstək baxımından bir demokrasiyanın ümumiyyətcə işıqlandırılması ilə bağlı Ermənistanda dırnaqarası demokrasiyanın həlli ilə bağlı bir məsələlər müzakirə olunacaq, gündəmdə olunacaq deyildi. Təbii ki,
həm Birləşmiş Ştatlar tərəfindən, həm də Avropa İttifaqının nümayəndəsi tərəfindən. Bəli, biz diqqətdə saxlayırıq Brüssel görüşünü. İlərləyən dəqiqələrdə də təbii ki, onların çıxışlarından biz sizə təqdim edəcəyik informasiyaları. Bəli, biz davam edək. Mehman bəy, buyurun, siz fikrinizi tamamlayın. Birinci, onu biz diqqətimizi ora cəlb etməliyik ki, Birləşmiş Ştatlar və Avropa İttifaqı nədən Ermənistanın iqtisadiyyatına dəstək vermək istəyirlər? Ermənistan total şəkildə iqtisadi cəhətdən Rusiyanın pəncəsinin altındadır. Rusiyanı Güney Qafqazdan sıxışdırıb çıxarmaq niyyətinin ortada olduğunun işarəsidir ki, Ermənistanın iqtisadi asıllığının, Rusiyadan iqtisadi asıllığın qarşısını almaq istəyirlər. Amma nə dərəcə reallaşa bilər bu, Mehman bəy? Yəni, bu tez reallaşacaq məsələ deyil, bəli, təbii ki. Bəli, əksər faizini yəni Rusiyadan asılıdır erməni iqtisadiyyatına, Əlbəttə, Ermənistanın. Rusiyanın həm Ermənistanın energetika sistemi, dəmir yolları, bütün böyük iri məsələlər Rusiyanın əlindədir. Ermənistanın yük daşımalarının 30% yuxarı Lars yolu ilə həyata keçirilir. Ermənistan büdcəsinin 35%-a qədəri Rusiyadan qidalanır. Ermənistan iqtisadiyyatına 20% investisiyanı Rusiya qoyur. Bütün bunlar ortadadır. Məhz Rusiyanı Güney Qafqazdan sıxışdırmaq planı ortada olduğu üçün bugün o görüş keçirilib, Ermənistana iqtisadi dəstək verilməsi yolları axtarılır. Və bunun arxasınca mütləq Ermənistana hərbi dəstəyin veriləcəyini də biz şahid olacaq. Çünki xatırlayırsınız, prezidentimiz bir ifadə işlətmişdi ki, biz Ermənistan-Azərbaycan münasibətlərin beynəlxalq müzakirə predmeti olmasını istəmirik ki, dövlət arasında müzakirə edilsin. Amma Ermənistanın apardığı bu geosiyasi oyun bütövlükdə Güney Qafqazı qərbinə Rusiyanın, qərbinə İranın çarpışma müstəvisinə çevirməyə hesablanıbdır. Azərbaycanın və Türkiyənin bütün narahatçılığı bundan ibarətdir. Yəni, bu sülhə hesablanmış addım deyil və o iqtisadi tezislərlə, narrativlərlə başlayıb, mütləq Ermənistanın hərbi cəhətdə dəstəklənməsinə yol açacaq. Bilirsiniz ki, hərbiçilər, Amerika hərbiçilər artıq Ermənistandadır. Bəli. Ermənistanla Amerikanın arasında hərbi təlimlər keçirildi. Ermənistan ODKB-dəki fəaliyyətin dondurub. Yəni, Ermənistan rəhbərliyi Rusiya ilə bütün qırmızı xətləri keçib. Ona görə də indi Azərbaycanın etirazları nəzərə alınıb Ermənistanı silahlandırmayacaq demək mənim fikrimcə doğru deyil. Bəli. Mütləq edəcəklər. Bəli, davam edəcəm Mehman bəy sizlə müzakirəmizə. Hazırda biz Brüssel görüşündən canlı kadrlar sizə təqdim edirik. Ermənistanın başnaziri Nikol Paşinyan çıxış edir. Ermənistana dırnaqarası iqtisadi yardım adı ilə Brüsselə səfər edib başnazir. Ancaq ekspertimiz Mehman İsmailovun da qeyd etdiyi kimi, burada iqtisadi yardım adı altında Ermənistanın regionla bağlı digər planlar da var. Düzdür, nəzərə alsaq ki, həm Birləşmiş Ştatlar tərəfindən, həm Avropa İttifaqı, eyni zamanda Ermənistanın bir sıra nümayəndələri tərəfindən açıqlamalar gəlmişdi bu Brüssel görüşü olmamışdan öncə. Ki, bu görüşün əsas hədəfi Azərbaycan deyil, əksər bir qisim bunun ümumiyyətcə əsas hədəfdə Rusiya olduğu ilə bağlı, xüsusilə regiondan Rusiyanın sıxışdırıb çıxarılması ilə bağlı bir görüş olduğunu və bu görüşdə əsas məsələ müzakirə mövzularından biri bu olacağı ilə bağlı fikirlər səsləndirirdilər. Düzdür, iqtisadi yardım adı altından, humanitar yardım adı altı ilə bu görüş həyata keçirilir və Nikol Paşinyan da hazırda Brüssel görüşündə çıxış edir. Bəli, Mehman bəy, biz davam edək. Düz siz vurguladınız ki, burada əsas hədəf olaraq Rusiya seçilib, Rusiyanın regiondan çıxarılması ilə bağlanacaq. Siz İqtisadi baxımdan Rusiyadan asıllığını çox doğru vurguladınız. Nəzərə alsaq ki, əksər hissəsi Ermənistanın təbii ki, iqtisadiyyatından, enerji baxımından Rusiyadan asılı da olmağına. Düzdür, Avropa İttifaqı Birləşmiş Ştatların maliyyə dəstəyi adı altında Ermənistana bu, necə deyim, Rusiyanın himayəsindən çıxmağı deyə ehtimalını verir və ya sözünü də verir deyə bilər. Ancaq nə dərəcə real görünür? Çünki nəzərə alsaq ki, Ermənistan Avrasiya İqtisadi İttifaqında da üzvdür və Ermənistanda keçirilməsi nəzərdə tutulur növbəti görüşün. Yəni, Ermənistan birdən-birə qərbin təzyiqi ilə və ya deyə istəklərinlə yəni Rusiyadan bir dəfəli üz döndürə biləcəkmi? Bu, sadəcə iqtisadi baxımından deyil, həm də hərbi baxımından da ondan çox asılıdır. Çox gözəl sual verdiniz. Birinci, onu nəzərə alaq ki,
Eğer Rusiyanı sıkıştırıp çıkarmak istiyorsa buradan kollektif Qərb, müttəqi Ermənistanla Azerbaycanın münasibetleri normallaşmalıdır ki, Rusiyanın elinden bu münaqişədən istifadə etmək kimi bir rüçak çıksın. Eğer Ermənistan Azerbaycan arasında sülh müqaviləsi imzalanmayacaqsa, Ermənistan militarizm yolunu tutacaqsa, Rusiyanı buradan sıkıştırıp çıkarmak xeyli çətin olacaq. Birincisi, Ermənistanı Paşinyan deyil idarə edən erməni kilsəsidir. Erməni kilsəsi Rusiyanın xüsusi xidmət orqanlarının əlindədir. Ermənistandakı radikal terrorçu təşkilatlar, Daşnak, Sütun, Astalak, Qınçak, Duru hamısı Rusiya ilə bağlıdır. Qarabağ klanı və Qarabağdan köç etmiş ermənilər Rusiyanın Paşinyan rejiminə qarşı işlədə biləcəyi mexanizmlərdir. Amma Paşinyanın özü də onlarla mübarizə aparır. Mübarizə aparır, özün qorumaq üçün mübarizə aparır. O bilir ki, Kreml ondan istifadə edəcək Paşinyana qarşı. Digər tərəfdən, Rusiya indi dilemma qarşısında qalıb. İqtisadi cəhətdən, əgər Ermənistana təzyiqlər eləsə, Lars yolun bağlasa və ya Ermənistana satılan taxılın qiymətini qaldırsa, qazın qiymətini qaldırsa, yük daşımaların tarifini qaldırsa, onda erməni cəmiyyəti Rusiyaya qarşı radikallaşar və Paşinyan əlinə əlavə argumentlər keçər. Paşinyan daima ODKB-ni və Rusiyanı öz məğlubiyyətinə şərik etməyə çalışır ki, Qərbin tapşırığını yerinə yetirə bilsin. Amma Paşinyan o qırmızı xətti çoxdan keçib. Xatırlayırsınız Roma statutuna Ermənistan qoşulub Putinin həbsinə verilən qərara dəstək verəndə artıq o xəttləri keçmişdi. Rusiya indi sözdən əmələ keçəcəkdir. Mütləq Ermənistana həm iqtisadi, həm siyasi, həm də hərbi nöqteyi nəzərdən təzyiq edəcəkdir. Burada İran da çox narahat olmalıdır. Çünki Birləşmiş Ştatların hərbi strukturu Ermənistanın ərazisində yaradıla biləcək ehtimalı çox böyükdür. Və ona görə də Zaxarova dönüb dolaşıb hər zaman Ermənistanın NATO-nun bir parçasına çevriləcəyidir. Təbii ki, Ermənistan Türkiyə orada ikən NATO-nun üzvü olmaq kimi bir perspektivə malik deyil. Avropa İttifaqı açıq şəkildə bəyan etdi ki, sülh yaratma missiyası adı altında bunlar Ermənistana hərbi dəstək verəcəklər. Bunu dəfələrlə söyləyiblər. Və indi Birləşmiş Ştatlarında o məsələyə qoşulub Ermənistanı Rusiyanın cəngindən alıb çıxarmağa çalışması Rusiyanı Güney Qafqazdan sıxışdırmaq planına Zəngəzur dəhlizinin, bu orta dəhlizin Rusiyanın kontrolünə, nəzarətini keçməməsini hesablanıb. Xatırlayırsınız, Azərbaycan İranla o alternativ dəhlizə razılıq alanda necə Birləşmiş Ştatların məmurları buna kəskin reaksiya verdilər ki, o orta koridor İranın nəzarətində ola bilməz. Nə də Zəngəzur dəhlizi Rusiyanın nəzarətinə keçməsin. Çünki bütövlükdə Birləşmiş Ştatların Güney Qafqaz, Şimali Qafqaz deyə bir bölgüsü yoxdur. Onlar Qafqaza Xəzər dənizindən Qara dənizə qədər bütöv bir bölgə kimi baxıb bu siyasəti yürüdürlər. İndi Ermənistan Rusiyanın məngənəsindən qurtara biləcəyimi qurtaracaq. Amma onu nəzərə alsaq ki, Rusiya heç zaman mədəni şəkildə heç kimdən boşana bilmir. Rusiya öz köləsindən mədəni sivil yolundan ayrılmayacaq. Ya Paşinyan rejiminin devrilməsi, ya fiziki cəhətdən məhv edilməsi, ya orada xaotik hərəkatlar, ya qarşı durma, özdə bilirsiniz, erməni öz içində monoetnik tərkibdə daha kəskin qarşı durma yaşayır. Ermənilər bir-biri ilə başqa millətlərdən daha çox radikal münasibətlərdədirlər. Üstəlik də nəzər alsaq ki, bugün Ermənistan ərazisində erməni kilsəsi ilə Paşinyan düşməndir. Daşınaqlarla Paşinyan düşməndir. Erməni lobbisi ilə Paşinyan düşməndir. Belə bir vəziyyətdə özdə Paşinyan birləşdirici mərkəzi figur deyil. Üstəlik də burada ən qəliz məsələ, Ermənistan cəmiyyəti nə azadlıq, nə müstəqillik istəmir. Biz Ermənistanla sülh müqabiləsi bağlasaydıq, ermənilər əzbər bilirlər ki, Azərbaycandan və Türkiyədən heç bir təhlükə ermənilər üçün yoxdur. Olmayıb da heç zaman. Ermənilər Osmanlı Türkiyəsini və Səfəvi dövlətinin Sovet Azərbaycan ərazisində yağın balın içində yaşayırdılar. Ən xoşbəxt anları bizim içimizdə yaşayırdılar. Amma burada ən vacib məsələ bilirsiniz mi nədir? Erməni cəmiyyəti parazit olmaqdan kənarlaşa bilmir. Dinç xoren dünyada heç bir dövlətin siyasətinə yaramır. Erməni də anlayır ki, dinç şəraitdə xoren heç kimi maraqlandırmır. Mütləq Ermənistan parazit rolunu oynamalıdır. Türkiyəyə qarşı, Gürcistana qarşı, Türkiyə
Azərbaycana karşı, Türk Müslüman dünyasına karşı ermeniler her zaman torpedo kimi, sabotaj elementi kimi ve parazit kimi istifadə olunublar. Ona göre bugün Rusya o parazit mexanizmini elinden vermek istemir. Ve mütləq tartışacaklar. Mütləq Ermənistanla Rusiyanın siyasi boğuşması pika kadar artacaktır. Ve Rusya Ermənistandan sadece elə bilə vazgeçmeyecektir. Ama tarixdə erməni 6 imperiya yıxıb. Bizansı, Osmanlı İmperiyasının, Səfəvi Dövlətin, Qacar İmperiyasının, Çar Rusiyasının, Sovet İttifaqın, ona göre mütləq xəncəri Rusiyanın kürəyinə birinci erməni sancacaq. Bu, ermənilərin tarixdə möhür bastıqları bir yoldur ki, mütləq bunu edəcəklər. Burada da Birləşmiş Ştatlar ikinci cəbhəni Rusiyaya qarşı açsa, Rusiyanın vəziyyəti xeyli dərəcədə pisləşəcək.